Salam, hər vaxtınız xeyir olsun. Keçən mövzumuzu yenə davam etdiririk. Başlayaq sualların izahına. Bu dəfəki izahımı 200-cü sualdan başlamaq istəyirəm və 200 hansı rəqəmlə verilmiş canlının mənsub olduğu sinifin nümayəndələrində təkamül prosesində ilk dəfə döş qəfəsi yaranır? Döş qəfəsi deməli, belə yadımızda saxlayırıq. Qabırğalar balıqlarda, döş sümüyü ustaqurda yaşayanlarda, döş qəfəsi isə sürünənlərdə yaranır və bu qələmun sürünən latimeriya balıq, leylək quş, yexidna ilk məməli, Qafqaz xaçılcası isə qurbağadır. Demək, bizim cavabımız bu zaman 1 olacaq. 201. Mayalanmaları xaricidir. Xarici olan mayalanmaları da belə yadımızda saxlayırıq. Xordallar gördüyümüz üzrə burada göstərilən heyvanlar onurğalı heyvanlardır və deməli, belə yadımızda saxlayırıq. Balıqlar, suda qurda yaşayanlar, balıqlar deyərkən balıqların əksəriyyəti suda qurda yaşayanlarda mayalanma xarici, demək, daxili isə sürünənlər, quşlar, məməlilər üçün xarakterikdir. Demək, biz əslində mayalanması daxili olanlar, deməli, hansılardır? Gəlin baxaq. Gürzə sürünəndir, quş, dəvə quşu quş, daraqlı triton isə suda qurda yaşayandır. Demək, gürzə, dəvə quşu hər ikisində daxili mayalanma və bu zaman bizdə cavab variantı olaraq nərə, çay xanısı, göl qurbağası və daraqlı triton olacaq. Deməli, çay xanısı kürü tökməklə çoxalır, dəniz xanısı isə bala doğmaqla çoxalır. Bala doğan canlılarda isə mayalanma daxilidir. Mayalanmaları daxilidir. Bu dəfə isə biz sürünən quş və məməliləri seçirik. Deməli, sürünənlər gürzə sürünəndir, sərçə quş, qoyun məməli və timsah da sürünəndir. Cavabımız da məhz bu olacaq. 203-cü məsələ. Ontogenezdə borulu mərkəzi sinir sisteminə malik olan heyvanlara hansılara aid etmək olar? Borulu sinir sistemi bildiyimiz üzrə xordallar üçün xarakterikdir və xordallar üçün həm 2 qan dövranı, həm də 1 qan dövranı. Deməli, 1 qan dövranı balıqlar üçün xarakterikdir. 2 qan dövranı isə suda qurda yaşayanlar, sürünənlər, quşlar və məməlilər üçün xarakterikdir. Deməli, təkamül prosesində ilk dəfə mezoderma qatına malik olan tipin nümayəndələri mezoderma 3-cü qatdır və 3-cü qat ilk dəfə yastı qurdlarda yaranır. Bizdə isə tip xordallardır. Və ilk dəfə qan damar sisteminə malik olan tipin nümayəndəsi isə deməli qan damar sistemi ilk dəfə həlqəvi qurdlarda yaranır və bizim cavabımızdan uzaqdır. Ona görə də 1 və 2-ci deməli cavab olacaq. Cavabımız bu olacaq. 204-cü sualda eynən bunun əksidir, olmaz deyirsə, deməli 3 və 4-cü cavab olacaq. 205-ci sualda qeyd edilən heyvanların hansında qan bədən boşluğu mayesi ilə qarışmır? Deməli, bədən boşluğu mayesi ilə qarışmır. Keçən izahlarımdan birində də qeyd etmişdim. Deməli, bədən boşluğu mayesi ilə qarışmırsa, qapalı qan damar sistemidir. Qarışırsa, açıq qan damar sistemidir. Qeyd etdik ki, həlqəvi qurdlarda və xordallarda qapalı qan damar sistemi, boğumayaqlılar və molluskalarda isə açıq qan damar sistemidir. Və qarışmır deyirsə, qapalı qan dövranını axtarırıq, qan damar sistemini axtarırıq daha doğrusu. 1 qom qurdu, həlqəvi qurddur. Neştərçə xordalıdır. Çay xanısı deməli xordallara aiddir və yarasa xordallara aiddir. Cavabımız da məhz 1, 2, 5 və 6 olacaq. Bədən boşluğu mayesi ilə qarışırsa, əksinə onurğasız heyvanlar, bal arısı, deməli çay xərçəngi heyvanlardan, daha doğrusu onurğasız heyvanlardan bal arısı, çay xərçəngi və anadonta və may böceyi aid olacaq açıq qan damar sisteminə. 207-ci deməli sualda mayalanması daxili olan heyvanlar, bayaq qeyd elədik yuxarıdakı suallarda izahında, mayalanması daxili olan heyvanlar hansılar oldu? Sürünənlər, quşlar və məməlilər. Buradan dovşan, dəvə quşu, yexidna və
Məsələn, 1, 4 və 5. Daraqlı triton, qurbağa, suda qurda yaşayanlar maylanması xaricidir. Siyənək balıqlar maylanması xaricidir. Aşağıdakı heyvanlardan hansıların qan damar sistemində ürəyi yoxdur? Ürəyi olmayan canlıları belə yadımızda saxlayırıq. Demək, qum qurdunda ürək yoxdur, neştərçədə yoxdur. Qapalı qan dövranı olaraq qum qurdu və neştərçədə ürək yoxdur. Anadonta 3 kameralı ürək, tənək ilbizi 2 kameralı ürək, hörümçək kameralara bölünməsə də deməli, bunlarda ürək var. May böcəyi çox kameralı ürəyə, çağ xərçəngi də kisə şəkilli ürəyə malikdir. 209-cu məsələdə A canlısı bayquş, quşlar sinifinə aiddir. B və C canlısından, yəni məməli və sürünəndən nəyə görə? Antogenezdə qəlsəmə yarıqlarının olmasına görə, Antogenezdə bütün xordallar hamısı qəlsəmə yarıqlarına malik olurlar. Ürək boşluğunda 2 növ qanın olması, quşlarda ürək boşluğunda 2, sürünənlər deyərkən burada deməli timsahı göstərir və timsahlarda da ürək boşluğunda 2 növ qan olur. Deməli, bu üçü üçün də xarakterik xüsusiyyətdir. Antogenezdə xordanın olmasına görə, bəli, xordanın olması hamısı üçün xarakterik xüsusiyyətdir. Pəncə lüləsi quşlara daxili mayalanmanın olmasına görə deməli, aid ola bilər, hamısına aiddir. 2 qat tənəffüsün olması isə yalnız quşlara aiddir. Deməli, fərqli olan deyirsə, deməli, pəncə lüləsi və 2 qat tənəffüs quşlar üçün xarakterik xüsusiyyətlər olacaq. 210. 210-da düzgün ifadələri müəyyən edin. Quruya çıxan ilk onurğalı heyvanların ətrafları pəncə üzgəcili balıqların cüt üzgəclərindən inkişaf etmişdir. Bəli. Qeyd etmişdim ki, cüt üzgəclər, yəni balıqların cüt üzgəcləri sonraki onurğalılarda ətraflara başlanğıc verir. Onurğalı heyvanların inkişafı zamanı onlarda əvvəl xorda, udlaq qövsləri əmələ gəlir. Bəli. Tısbağaların çənələrində arxaya doğru əlmiş dişlər var. Tısbağalar çənəyə malik deyillər və onlarda çənə çıxıntıları var ki, bu da otu əzməyə xidmət edir. İlanların zəhər vəzləri şəklini dəyişmiş dəri vəzləridir. Şəklini dəyişmiş tüpürcək vəzləridir. İlanların zəhər vəzləri şəklini dəyişmiş tüpürcək vəzləridir, ağız suyu vəzləridir. Timsahın ürəyi 4 kameralı olub, bədənində arterial qanla venöz qan tamamilə bir-birinə qarışmır. Bədənində deyil, ürəyində qarışmadığı halda bədənində isə qan qarışır. Siyənək kimilərdə yan xətt orqanı nəzərə çarpmır. Bəli, bu da doğru müddəadır. Keçdik 211-ci sual. Bütün onurğalılara aid olmayan xüsusiyyət hansıdır? Qapalı qan damar sistemi. Bütün onurğalılar hamısı qapalı qan damar sisteminə malikdirlər. Tük örtüyü yalnız məməlilər üçündür. Baş beynin olması hamısı üçün xarakterikdir. Qanda eritrositin olması hamısına aiddir. Caynağın olması sürünənlərdən başlayaraq caynaq əmələ gəlir və quşlar və sürünənlər quşlar və məməlilər üçün xarakterikdir caynaqların olması. 5 barmaqlı ətraf, balıqlarda 5 barmaqlı ətraf yoxdur. Ona görə də bütün onurğalılara aid olmayacaq. Mürəkkəb mədə eyni zamanda, mürəkkəb mədəyə biz quşlarda rast gəlirik və məməlilərdə də hətta rast gəlmək olar. Yəni, məsələn, deyək ki, gövşəyənlərin mədəsi 4 hissədən ibarətdir və mürəkkəb mədə adlanır. Böyrəklərin olması isə xordalların, yəni daha doğrusu onurğalı heyvanların hamısı üçün xarakterikdir. Yəni cavabımız olmayan xüsusiyyət deyirsə, aid olmayan, bütün onurğalara aid olmayan xüsusiyyət tük örtüyüdür. Caynaqların olması, 5 barmaqlı ətraf və mürəkkəb mədə. 212. Heyvanlar aləminin bir neçə tipinin nümayəndələrində rast gəlinənlər. Kloaka bir tipdədir. Yəni, onurğalılar üçün xarakterikdir. Qanın yalnız damarlarla axması 2 tipdə qeyd etdik. Həlqəvi qurdlar və xordallar tipi. Ağciyər tənəffüsü eyni zamanda mollyuskalarda da rast gəlinir. Boğmayağılarda da var bəzi nümayəndələrində və eyni zamanda xordallar üçün də xarakterikdir. Manti yalnız mollyuskalar üçün, qəlsəmə tənəffüsü yenə də boğmayağılarda, mollyuskalarda və xordallarda rast gəlinir. Çinadanın olması həlqəvi qurdlarda var. Deməli,
Boğmayaqlar həşəratlarda var və xordallar üçün, quşlar üçün xarakterikdir. Ona görə də bizim cavabımız bir neçə tipi deyirsə, deməli 2, 3, 5 və 6 olacaq. Deməli 2213-cü sual. Heyvanlar aləminin bir neçə tipinin nümayəndələrində rast gəlinənlər. Yəni eyni tipli sualdır və burada cavablara baxsaq, kloaka yenə dedik, xordallar üçündür. Qapalı qan damar sistemi 2 tipdə var. Böyrəyin olması yenə də deyirik ki, deməli molluskalar və xordallar, mantia yalnız molluskalar, qarın sinir zəncəri, həliqəvi qurdlar və boğmayaqlılar, çinadan isə bir neçə tipdə mövcuddur. 214. Hansı mühakimələr düzgündür? Bütün onurğalı heyvanlarda kloaka var. Bütün onurğalı heyvanlarda kloaka yoxdur. Kloaka qurbağalar, yəni suda qurda yaşayanlarda yaranır və davam edir ilk məməlilərə qədər. Quşlar arasında diri bala doğma olmur. Bəli, bütün quşlar yumurta qoymaqla çoxalırlar. Heyvanların hamısında ürək var. Ürəyi olmayan, məsələn, neştərçə var, soxulcan var, yəni bunları göstərə bilərik. Quruda yaşayan heyvanların hamısı ağciyərlə nəfəs alır. Quruda yaşayan heyvanların əksəriyyəti, yer kürəsində heyvanların əksəriyyəti hissəsini tutan, deyək ki, növ sayı etibarilə həşəratlardır və bunlar da traxeya vasitəsilə nəfəs alırlar. Yəni, quruda yaşayan canlılar təkcə ağciyər deyil, traxeyalar bədən səthi vasitəsilə də deməli, nəfəs alırlar, tənəffüs edirlər. 5-ci, onurğalıların hamısı xordalıdır. Onurğalıların hamısı xordalıdır. Amma xordalıların hamısı onurğalı deyil. Niyə? Çünki neştərçə xordalıdır, amma onurğası yoxdur. Məməlilər hamısı istiqanlıdır. Məməlilərin hamısı istiqanlıdır, bəli. Daxili mayalanması olan heyvanların hamısı diri bala doğandır. Bu səhv müddəadır. Çünki quşlarda da daxili mayalanma var, amma diri bala doğan nümayəndələri yoxdur. Demək, bizim cavabımız 2, diri bala doğma olmur. Sonra onurğaların hamısı xordalıdır, 5 və 6. 215-ci sual. Onurğalıların hamısına aid deyil, hamısına aid deyil. Baxaq, embrional inkişaf dövründə qəsmə yarıqlarının olması hamısına aid bir müddəadır. Qanın yalnız damarlarla axması qapalı qan damar sistemidir, ona görə də hamısına aiddir. Ürəkdən 2 qanın çıxması, 2 damarın daha doğrusu çıxması, məsələn, balıqlar çox xarakterik deyil. Çünki balıqların ürəyindən 1 qan çıxır. Böyrəklərin olması hamısı üçün xarakterikdir və onurğa sütununun 5 şöbədən ibarət olması da hamısına aid deyil. 216. Onurğalıların hamısına aid deyil. Yenə eyni sual və fərqli cavablar. Fərdi inkişafında xordaya malik olması hamısına aiddir. 2 qan dövranının olması isə balıqlar 1 qan dövranına, digərləri isə 2 qan dövranına malikdirlər. Qanın yalnız damarlarla axması hamısına aiddir, çünki qapalı qan damar sistemidir. Borulu tipli mərkəz sinir sisteminin olması hamısına aiddir. Qan dövranlarında 3 növ qanın dövr etməsi suda qurda yaşayanlar və sürünənlər üçün xarakterikdir. Ona görə də hamısı üçün aid olmayan müddəa 2, 4 və 5 olacaq. 217-ci sualda yalnız birinə aid olan daxili skeletin olması hamısına aiddir. Çünki xordallar, yəni sümük skeletə, burada yəni olanlar sümük skeletə malikdirlər və bu da daxili skeletin olması deməkdir. İstiqanlılıq isə burada, yəni timsah, suda qurda yaşayan və balıqlarda istiqanlılıq müşahidə olunmur. Üçüncüdə qanın tənəffüs orqanından bilavasitə ürəyə qayıtmaması. Qayıtmaması demişdim ki, yalnız və yalnız balıqlar üçün xarakterikdir. Ona görə də burada yalnız birinə aid olan xüsusiyyətlər deyirsə, demək bunu seçə bilərik. Deməli, skeletində döş sümüyünün olmaması. Döş sümüyünün, bunların hamısında döş sümüyü olduğu halda balıqlarda döş sümüyü yoxdur. Yəni, bu müddəanı da götürə bilərəm. Embrional dövrdə borulu sümüklərin əmələ gəlməsi.
Borlu sümüklərin əmələ gəlməsi, embrional dövrdə əmələ gəlməsi, deməli, qurbağalarda postembrional inkişaf zamanı borlu sümüklər, yəni ətraflar yetdi. Ürək boşluğunda bir növ qanın olması da məhz balıqlar üçün xarakterikdir. O zaman cavabımız isə olacaq 3, 4 və 6.